Son günlərdə sosial şəbəkələrdə Azərbaycanda koronavirusun üçüncü dalğasının daha qorxulu və acınacaqlı olacağı, bu mərhələdə uşaqların kütləvi yoluxacağı və onlar arasında çoxsaylı ölüm hallarının baş verəcəyi, eləcə də xəstə uşaqların qəbulu üçün xəstəxanalarda hazırlıq işlərinin aparıldığı barədə səs yazısı yayılmışdır. Сказали, что третья волна придет, и она придет очень грозная, и здесь уже будут дети болеть. Самое страшное это, у меня так настроение испортилось, когда нам это сказали. И они мне говорили, что эти инфекционисты детские, они говорят, что детская смертность более трагична, чем, например, да, вот 85 лет, 90 лет. Одно дело, они погибают, а другое дело, будут дети погибать. Вот это самое страшное, Оксана. Самое страшное это. У нас у самих врачей настроение, конечно, отвратительное и страх. Həmin səs yazısı həkim tərəfindən paylaşıldığından vətəndaşlar arasında vahimə və təşviş doğurmaqla yanaşı, cəmiyyətdə dövlətin koronavirusla mübarizə tədbirlərinə inamsızlığa şərait yaratmışdır. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən aparılmış araşdırmalar nəticəsində vətəndaşlar arasında çaşqınlığa və əsassız narahatlığa səbəb olmuş həmin xəbəri paylaşan şəxsin Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutunun həkimi, hazırda koronaviruslu xəstələrin müalicəsi ilə əlaqədar Qobustan rayon mərkəzi xəstəxanasına ezam olunmuş 1974-cü il təvəllüdlü Məcidova İlahə Telman qızı olduğu müəyyən edilmişdir. İlahə Məcidova özünün səhv mülahizələrinə əsaslanan səs yazısını paylaşmasından peşman olduğunu, koronavirus pandemiyası ilə əlaqədar indiki həssas bir dönəmdə bu hərəkətinin doğura biləcəyi ağır nəticələr barədə düşünmədiyini etiraf edərək ictimaiyyətdən üzr istəmişdir. Mən Məcidova İlahə Telman qızı. Anesteziolog-reumatolog, institut travmatologiyada işləyirəm və hal-hazırda Qobustan rayon mərkəzi xəstəxanasına ezam olunmuş həkiməm və koronavirus xəstələri ilə işləyirəm. Və koronavirusun üçüncü dalğası və uşaq ölümlərinin artacağı ilə bağlı sosial şəbəkələrdə yayılan səsimə görə üzr istəyirəm və mən bu səsi rəfiqəmə atmışdım və həmin vaxtda mənim psixoloji gərginlik durumunda idim və bu səsli mesajı rəfiqəmə göndərmişdim. Və mənim rəfiqəm bu səslə sosial şəbəkədə paylaşıb təxribat kimi. Və mən buna görə üzr istəyirəm və mən həkim həmkarlarımla eləcə də vətəndaşların gələcəkdə bu kimi yalan məlumatları yaymaqdan çəkinməyə çağırıram və əsassız fikirlərlə bir çox şəxslərlə həyəcan yaratdığıma görə səmimi peşmançılıq çəkirəm və üzr istəyirəm. İlahə Məcidovanın məsuliyyətə cəlb edilməsi məsələsi qanunvericiliyə uyğun qaydada həll olunacaqdır. Bir daha sosial media təmsilçiləri və sosial şəbəkə istifadəçilərindən koronavirus epidemiyası ilə bağlı məlumatları bölüşərkən diqqətli olmağı, qeyri-rəsmi və dəqiqləşdirilməmiş xəbərlərin yayılmasına yol verməməyi, yalnız aidiyyəti dövlət qurumlarının məlumatlarına etibar və istinad etməyi xahiş edirik.